Bilirsiniz mi, nə deməkdir yumşaq bacarıqlar? Yox, vallahi yalançılarım, eşitməmişəm. Eşitməmişsiniz siz? Yox, xeyr. Yumşaq bacarıqlar deyilən bir termin haqqında bilirsiniz mi, nə deməkdir? Yumşaq. Gülməli də, hə? Yox. Yumşaq bacarıqlar? Bəli, bəli. Yox, eşitməmişəm. Yumşaq bacarıqlar, soft skills. Göründüyü kimi, bəzilərimizə bu söz əcnəbidir və yaddır. Son vaxtlar, işdə soft skills dediyimiz yumşaq bacarıqlar insanlarla işləməyə kömək edən şəxsi keyfiyyətlərdir desək, yanılmarıq. Soft skills, yəni yumşaq bacarıqlar, ingiliscə. Soft, yəni yumşaq, skills, yəni bacarıqlar. Bunun əksi sərt bacarıqlardır. Tədqiqatçılar deyir ki, hər bir işçiyə İşindən, peşəsindən asılı olmayaraq iki cür bacarıq lazımdır. Bir sərt bacarıqlar, sərt bacarıq yəni savad. Soft skills, yumşaq bacarıq, yəni özü ilə və həmkarları ilə ünsiyyət bacarıqları. Buna deyirlər yumşaq bacarıqlar. Əgər mənim savadım varsa, yüksək savada malikəmsə, bu mənim uğur qazanmağıma bəs edirmi? Xeyr, bəs etmir. Mənə həm də yumşaq bacarıqlar lazımdır. Hər bir savadlı insan, peşəkar biliyə sahib insan, əgər onda yumşaq bacarıqlar olmasa, o işində uğur qazana bilməyəcək. Misal üçün, yüksək savada sahib bir insan, işini peşəkarcasına bacaran insan, əgər başqaları ilə ünsiyyət bacarıqına sahib deyilsə, acı dildirsə, pessimist isə, depressiyada olursa, stresdə olursa, bu insan işində uğur qazana bilməyəcək və onun iş qabiliyyəti, effektivliyi aşağı düşəcək. İnsan həm də özü ilə ünsiyyəti yaxşı bacarmalıdır. Həm həmkarları ilə, həm də rəhbərləri ilə. Əgər insan özü ilə ünsiyyəti yaxşı bacarmasa, o insan depressiyada, stresdə olacaq. Yaxşı, bəs yumşaq bacarıq keyfiyyətlərimizi necə inkişaf etdirək? İki yolumuz var. Bir, mütaliə, bu sahədə təlim almaq. İki, yumşaq bacarıqlara sahib olan insanlarla ünsiyyət saxlamaq, onlarla dostluq etmək, onlarla oturub durmaq, onlarla gəzməyə getmək, səyahətə getmək, onlardan öyrənmək. Yaxşı mütəxəssis üçün həm yumşaq, həm də hard skills dediyimiz sərt bacarıqlar vacibdir. Məktəbdə ən yaxşı oxuyan əlaçılar heç də ən uğurlu adam olmurlar. Universitetdə ən yaxşı oxuyanlar heç də uğurlu olmurlar. Niyə? Çünki bunların hard skills-i çox yüksək səviyyədədir. Amma soft skills çatışmır. Bir formul da var, uğur bərabərdir. Tutaq ki, bilgi və bacarıqlar. Bilgi və bacarıqlar 100-ə bərabərdir, uğur 0-a. Niyə? Çünki bilgi və bacarıqlar özü-özlüyündə, hard skills nəzərdə tutulur. O 0 olanda 0 bərabərdir 0-a. Biznes koç Nəcəf bəy bizə uğur formulunu əyanə də göstərdi. Son araşdırmalar da onu göstərir ki, texnologiyanın inkişafı ilə bağlı olaraq hard skills-i müəyyən müddətdən sonra robotlar əvəz edəcək və insanların ən qiymətli bacarığı və dəyəri məhz soft skills olacaq. Sosioloq Mail müəllim layihə menecerlərinin şəxsiyyət yönümlü bacarıqlarının hansı olduğunu da dedi. Hər bir menecer time management-i bacarmalıdır. Time management, yəni vaxtın səmərəli istifadə edilməsi, düzgün istifadə edilməsi, vaxt israfa getməməlidir. Menecer həmkarlarının şəxsiyyətinə önəm verməlidir. Menecer öz güvənli olmalıdır, inamlı olmalıdır. Əgər liderdə özündə inam yoxdursa, həmkarlarında inam yarada bilməyəcək işə qarşı. O özündə birinci öz güvəni yaratmalıdır. Sadalanan punktların hamısı əsasdır. İçərlərində diqqət edilməli ən vacib məqam isə time management kimi adlandırdığımız düzgün vaxtın idarə olunması, motivasiya və münaqişənin həllidir. Çünki münaqişələrin həlli ona görə çox önəmlidir ki, konfliktlərin həlli, konflikt management. Çünki istənilən bir kollektivdə istər-istəməz intriqalar yaranır, problemlər yaranır və bunların həlli üçün bu bacarıq çox önəmlidir. İkincisi, time management. Time management ona görədir ki, istənilən layihə vaxtında bitməlidir. Deadline-lar var. Çatmasa o layihənin heç bir faydası olmur. Bir də ən önəmli məsələ motivasiyada o gördüyü işin onun üçün önəmini tapsın. O iş onun üçün maraqlı olsun. O işdən həzz alsın. O işdən həzz alacaqsa, istər-istəməz motivasiya avtomatik olacaq. Əgər rəhbər həmkarını yaxşı dinləyə bilmirsə, onun ağrısını, acısını dinləyib, eşidə bilmirsə, anlaya bilmirsə, o
düz və dəqiq menecmenti bacarmır. Ən yaxşı lider gözəl motivator olmalıdır ki, işçiləri öz arxasınca aparsın. Bir sözlə, işinin vurğunu aşiq olmalısın. Biz deyirik ki, leyli məqsədlərinizi tapın. Leyli məqsədləri tapdıqda məcnun durğuzmaq lazımdır, motivasiya verməkdir. Onun artıq motivasiyası var. O yıxılanda da, əzləndə də, ayağına tikan batanda da bu işdən həzz alır. Çünki bu proses onun leylisinə yaxınlaşdırır. Öz leylinizi tapın.